mən Abbas Ağa Tamara Fərman qızı. Şəmkir rayonun icrə həkiminə dəfələrlə müraciət eləmişəm. Ancaq mənim şikayətimə baxmırlar. Məni getkələ salırlar. Mən bilmək istəyirəm ki, mən yoldaş prezident, xahiş edirəm sizə, mənə kömək edin. Mən Bekanlıda yatıram, şirədə qalmışam, soların üstündə yatmışam. Heç kəs məni evinə qoymur, heç kəs mənə sahib olmur. Mən nə qalmalıyam? Sizdən xahiş edirəm, mənə kömək edin, yoldaş prezident. Mən qapılarda qalmışam. Gözüm biri görür, biri görmür. Xəstə adamam, məni get-gələ salırlar. Sizdən xahiş edirəm, mənə kömək edin. Çox xahiş edirəm. Yalvarıram sizə, qurban olum sizə. Mən xəstə adamam, məni get-gələ salırlar. Şəkərim var. Gözümü biri görür, biri görmür. Kuram, valla yolu gücünə yedirəm. Sizdən xahiş edirəm, mənə kömək edin. Yazığınız gəlsin mənə. Sığınacaq verin, sizdən xahiş edirəm. Məni anladırlar, məni get-gələ salırlar. Şəmkir rayonun icrə həkimlə dəfələrlə gedib gəlirəm. Məni şikayətimə baxan yoxdur. Mən nə qalmalıyam, mən ölməliyəm mən. Sizdən xahiş edirəm, yoldaş prezident. Sizdən xahiş edirəm, mənə sığınacaq verin, mənə ev verin. Məni anladırlar, məni get-gələ salırlar, deyirlər, hə, yaxşı, düzələcək, gedirəm, gəlirəm. 4 ildir ki, mən bu yolu mən gedib gəlirəm, mən küçələrdə qalmışam, mən açsız qalıram, mən bir evinə yer, çörək bir belə tapıb, ağzıma qoyuram, tapıram və gəlib, soğanın üstündə yatıram. Sizdən xahiş edirəm, mənə kömək edin, yazığınız gəlsin mənə. Məni niyə anladılar? Mən yazıqam, yazıq adamam mən, bədbəx